Vətəni Tural düzəldir, neçə min fəal düzəldir, vətəni Tural düzəldir. Nə çətindir ki, bu açsan, iki dəfə tutulursan, sonra səndən mühüm insan maketin kanal düzəldir, vətəni Tural düzəldir və çıxıb həmin kanalda sürüyür, cahili zalda, oxuyur kütliyə zalda, bu siyasətdir hər halda, elə şovmendi ki, dalda, dəvədən maral düzəldir, vətəni Tural düzəldir. Ən əsas kütlədir kütlə, ən əsas kütlədir kütlə, yarıdan çoxdur bu qüvvə, odur ki, cümlə bə cümlə, çoxa tam sərf eləyən və tam uyan misal düzəldir, vətəni Tural düzəldir. Misal üçün dinə heyran, qanımız Türk qanıdır, can, başım üstündədir Quran, biləyin ana bacı hökman, bu kimi topluma yarayan, yeni qalma qal düzəldir, vətəni Tural düzəldir. Yenə Google'dadır yəqin 2-3 siyasi termin yazıb əzbərləyir hər gün. Verilişdə deyir refren, eləyir şəxsini tətmin. Sevinir, xoşal düzəldir, vətəni Tural düzəldir. Sözü bəzən demir ötürür, arıya Türk sözü gətirir. Cah hərifdən birini itirir, cah hərifdən sözə gətirir, elə seksual düzəldir. Vətəni Tural düzəldir. Bir də görsən ki, yetim tək, ağarır dişləri tək-tək. Güya içdən gülürür kək, heç alınmır bu da təlxək. Çitici xəyal düzəldir, vətəni Tural düzəldir. Amma çox bişdi bu yeznə, yaşayır tülkü əvəzinə. Uyudub milləti sözünə, böyüdüb büdcə xəzinə. Gələcək gəlsə bu özünə, duracaq rəhbərinizinə. Hələ material düzəldir, vətəni Tural düzəldir.